2021-ci ildə dünya üzrə avtomobil satış həcminə görə Volkswagen ikinci yerdə idi. Və təsəvvürün ki, Volkswagen satdığı avtomobillərin 60%-ni, yarıdan bir 10% çoxunu məhz Çin bazarında satıb. Və təsəvvür edirsiniz də, Çində deyirlər ki, bugündən bizdə Volkswagen satılmayacaq və bu şirkətə necə böyük təsir göstərə bilər. Yəni, həcmi təsəvvür edirsiniz. Ona görə Volkswagen həmişə nə edir? Bütün ən yaxşı, ən yeni texnologiyalarını məhz Çin bazarına təqdim edir. Çin bazarında olan müştərilərin nazı ilə oynamağa başlayır. Bizə isə sonradan hər şey gəlməyə və biz deyirik ki, vau, belədir, təsəvvür etsin, Çinliləri birinci o gəl. Sözüm onda deyil. Biz bugün Volkswagen'in elektrik xəttində məhz ID-lərin yaranma səbəblərindən və tezləşdirilməsindən bir də məhz Çinliyə, onu da deyim sizə, elə-belə Çindən başlayalım. Bugün Volkswagen'in ID xəttinin flagmanı. Volkswagen ID. Qəribə gəlir. Məsələn, Tiguan belə dizaynda olsaydı necə olardı? Bəziləri deyir, o Tiguan indiki dizaynı yaxşıdır. Razıyam, Tiguan dizaynı yaxşıdır. Amma mənim üçün Touareg daha, mən Touareg çəkmişəm, məhz bu yerdə çəkmişdim. Çox xoşuma gəlmişdi o Touareg. Həqiqətən, sənət əsəri sayıla bilər, müasir avtomobil crossoverləri arasında. Amma niyəsə görə, avtomobil istehsalçıları elektromobili zahirən dəyişməyə meyilli olurlar. Və hər zaman Volkswagen qrupa aid olan Audi-də savay. Audi-nin bütün modelləri siz ora oturana qədər benzin kimi düşünürsünüz, amma işə salanda məlum olur ki, bu e-tron imiş, elektrik avtomobili imiş. Amma xarici görkəmcə məncə Tiguan belə olsaydı çox yaxşı görünərdi. Amma daha aerodinamikanı almaq üçün, daha uzun məsafə almaq üçün bu cür dizayndan istifadə edirlər. Məsəl üçün, ID4-də İşıqlar bir qədər belə nazi idi. Amma burada işıqlar daha iridir. Ön isə daha iridir. Bu işıq burada yanır. Logoda işıqlanır. Bu işıqlar da elə ID4-də kimi belə işıqlanır və IQ Light işıqlardır. Və bu intellektual işıqlardır. Yəni işığın hərəkət etməni onu göstərir ki, sən hələ dönməmişdən öncə həmin ərazi işıqlandırılır. Qarşıdan gələn nəqliyyat vasitəsindən gözü qamaşdırmır, salır aşağı. Yolu çox gözəl işıqlandırır və mənə görə ID6 sırf elə bizim bazar üçün olan avtomobildir. Bir qiymətinə görə. Çünki bizim bazarımızda olan elektromobilləri götürsək, aralarında ən ucuzudur. Yəni Taycan sinifinə aid deyil, Audi e-tron sinifinə aid deyil, yəni premium avtomobil deyil. Tesla alsanız, o da yenə baha gəlib çıxacaq sizə. Qiyməti 100 min manata qədərdir və yekunda siz bir 500 kilometrdən çox gedən, hətta NEDC sistemi ilə 610 kilometr gedən bir avtomobillə qarşılaşmış olursunuz. Əgər biz avtomobilin ölçülərinə baxırıqsa, bu avtomobil adi Tiguan'dan 10 cm uzundur. Amma Tiguan Allspace ilə demək olar ki, eyni ölçülərə malikdir. Hal-hazırda siz avtomobilin bütün ölçülərini görmüş olursunuz. Yerdən hündürlüyündən tutmuş hər bir şeyini burada görürsünüz. Keçirik avtomobilin yan hissədən. Həqiqətən avtomobil iridir. Qabaritlidir. Bəzən bizdə avtomobillərə nə deyirlər? Yox, bu yaxşıdır. Bəzən niyə görə? Çünki biz avtomobilləri simalı və simasıza ayırırıq. Bu simasız avtomobildir. Ona görə avtomobilə bəzən deyirlər, kişi avtomobildir. Kişi seksiz danışmayın da. Yəni, avtomobilin kişi və qadını yoxdur. Çox təəssüf ki, bizdə bəzi çox yaxşı avtomobillər qadın avtomobilidir. Bunu flankəslər sürür deyə almırlar. Qiyməti aşağı olur. Və deyirlər ki, ara yox, onu flankəslər sürürlər. Hətta mən sənə deyim, Cahanda, belə vəziyyət olur. Bir də görürsən, bir qədər qaş, qaz verə-verə gəlir, bir dənə maşın yanına çatır ki, orada kimisə görəcək, görür, aa, kişidir ki bu. Və şey olur, pəcmürdə hal olaraq yolunu davam eləyir. Amma yekunda avtomobili bu cür cinslərə, nə bilim, irqlərə, nə bilim, sosial statuslara ayırmaq olmaz axı. Amma bu maşın həqiqətən xarakterli olduğunu göstərən maşındır. Mühəriki və gücü haqqında mən sizə məlumat verəcəm. Və əgər siz avtomobilin arxa hissəsinə keçirsinizsə, burada yenə eyni ID4-də kimi fənərlər təkrarlanır, amma bu fənərlər daha iri və qabaritlidir. Və biz əgər avtomobili açırıqsa, biz burada böyük baqaj həcmi görürük, üstəgəl üçüncü sıra görürük. Əslində burada
uşaqlar üçün də əla bir yerdir. Yəni kempinqə gedəcək bir yerdir və bu ölçüdə bir kiçik bir döşəyicə tapsanız, belə doldurulma döşəyicə, maşının içərisində salıb maşının içində yata bilərsiniz. Bu 32 amperlik xüsusi bir elektrik oyğudur. Bu elektrik oyğu nəyə lazımdır? Bunu evdə qoşdursunuz və 32 amperdən 7 saat ərzində avtomobiliniz enerji yığacaq. Amma sürətli şarj etmədə 20%-dən 80%-ə qədər avtomobiliniz 30 dəqiqə ərzində enerji yığa biləcək. Yəni tutaq ki 50 kilovatlıqda və daha yuxarı yükləmə məntəqələrində. Amma və lakin burada olan başlıqları siz əlavə sifariş etməli olacaqsınız, çünki bu başlıqlar bizdə olan deməli elektrik məntəqələrinin başlıqlarına gəlmir, yəni sizə keçiricilər lazım olacaq. Amma gəlin belə eləyək də, 3-cü sırada necə oturmaq olar? Onu da sizə göstərim. 3-cü sıraya oturmamışdan qabaq biz 2-ci sırada yerləşirik və 3-cü sıra oturacağı açmaq üçün oturacağı bir punkt irəliyə vermək lazımdır. Oturdun, sənin artıq ayaq yerin var. Təsəvvür elə ki, sən bunu biraz da arxaya çəksən. Dox, çəkirəm arxaya. Ayaq yerinə bax. Avtobus diye. Yani elektromobil hələ mən yenə tam da çəkmədim ha. İndi lap belə çəkirəm qabağa. Yəni bura qədər maksimum buradır. Yenə də rahat oturub getmək olar. Oturacaqlar təbii dəridir və inanılmaz dərəcədə rahatdır. Qəşəng naxışları var. Burada da dirsək altımız var. Enlidir. Stəkanlarımızı qoya bilərik. Çində olan avtomobillərin bir dənə minusu var. Orada siz hər butulka buraya yerləşmir. Avropalılar da bunu eləyirlər. Adətən ölçüləri biraz fərqli qoyurlar. Məsələn, mən litr yarımlıq şey ki olur, su olur, qabı olur. Onu bura qoya bilmirəm. Onu mütləq yerə aşağı qoyasam. O da narahat da sürə-sürə alayam, bir dənə baxmıyor bardadır. Bunu elə eləyik ki, dəyişə bilən olan deyilsə. Məsələn, Audi-də elə deyil. Qatlayırsan, bomboş olur. Litr yarımlığı qoy. Bax, xırda eləməkdi də. Amma gör, o necə belə qəşəng fikirləşiblər. Həqiqətən, yəni Audi 4-lə müqayisədə ediriksə, yenə də biz çox böyük rahatlıq əldə etmiş oluruq. Düzdür, arxada hava vurucularıdır. 2 dənə USB-C-dir və bir dənə də belə xoşladığım dəri üzlüklə bir cibdir. Məsələn, tutaq ki, telefonumuzu götürdük. Qoyduq telefonu bura. Rahat yolumuza davam edirik. Panorama lük. Keçək 3-ə. Görə 3-cü sırada nə var? Deməli, belə yer həqiqətən var. Kifayət qədər ayağımız üçün yer var. Oturacağı, mən sənə deyim, Canandar, qəşəng bir dənə şey eləyiblər. Oturacağın bu hissəsini qalın eləməyiblər. Və sən oturanda elə bil ki, baba, belə rahat otursan, ayaqların bir var belə oturmaq. Bu çox narahat oturmaqdır, ayağın yorulacaq. Belə oturanda isə çanağın tam oturur. Sənin ayaq məsafən qalır və sən rahat məsafəni qət eləyə bilirsən. Həm də, ola yer var, qaqaş, buna bax. Tutaq ki, açdım bunu, hə. Burad, yer var. Tesla'da 3-cü sıra çox dardı. E-tron'da 3-cü sıra yoxdur. Başqa 3-cü sırası olan elektromobil gəlmir. Ən böyük yer nə idi bizdə? Akavango çəkmişdik də 3-cü sırası. Ən böyük hələli gördüyümüz oydu. Bu qarış ondan rəqabətdədir. Tam rahat arxa yer var. Yəni böyük üçün də rahat yox. Uşaq üçün bura bilirsən nədir? Cənnətdir də konkret. Bax belə otururuz üçün. Nə istəyir eləyir? Oy da təəccübləndirdi ya. Mən də belə gözləmirdim axı. Ha? Bu qədər gözləmirdim. Nəsə bir texnik eləyiblər bunlar. Yəni Tiguan 7-ci sıra, 3-cü sıra adətən olmur da. O daha çox Touareg-də olur. Yaxşı, bateriyanı hara qoyublar? Bateriya altda adamsın. Bunun altında. Ha, baba buradadır. Bateriya düz bunun altındadır. İndi ondan danışacağıq. Mənə ən çox narahat edən məsələ odur ki, hər şey eləmirsən bu maşında. Bu nədir? Sən Volkswagen-sən də qardaşlar. Baba, bu nədir? Sən bunu fısst eləyədə. Sən ansız da kim bazarına girsən? Baba, bu arada mən sizə bir dənə də məlumat verim. Deməli, Volkswagen öz avtomobillərini Çində, Avropadan fərqli olaraq, Çində 30% ucuz satır. Niyə görə? 2021-ci ildə avto istehsalçılar başladılar karvalol içməyə. Dünyada karvalol satışı artıb. Nə məsələdir? Bəs bütün o avto brendlərin CEO-ları, rəhbərləri, hamısı karvalol içir. Niyə? 2021-ci ildə Çin konveyerindən elə avtomobillər düşməyə başladı ki, onlar deyir ki, bircə dəqiqə deyəsən bizi yerimizi laxladırlar. Və təsəvvür edin ki, top 20 ən bahalı avtomobil brendlərinin siyasında
5-i Çin markasıdır. Fərqli-fərqli markalardır. Yəni Çin, bəzən biz Çin avtomobillərindən danışanda o qədər belə şey yaraşırlar. Ay yox, ay nə bilim belə, ay işi özünü sübut elə. Kimə sənə sübut eləməlidir, qardaş? Yəni deyirəm ki sənə, dünyada Karvalol satışı artıb, istehsalçıların rəhbərləri alırlar. Niyə görə? Çünki çox böyük bir bazardır, onların öz bir planeti var və artıq bütün istehsalçılar ona uyğunlaşmağa başlayırlar. Bu avtomobilin 3 komplektasiyalı batareyaları var. 74 kW-lıq və 83 kW-lıq batareya. 2 çəkicilik, yəni 2 motorla olan və 4, daha doğrusu 1 motorla və 2 motorla olan versiyası. Bu 1 motorla olan versiyasıdır. O arxa hissədə yerləşir motoru. Batareya deməli tam mərkəzdə yerləşdirilib. 84 kW-lığın isə batareya olanın isə 2 versiyası var. 1 1 motorlu, yenə bunda olduğu kimi 84 kW-lıqda arxada olan motor və 2 motorlu olan hissəsi var ki, öndə də motor var. Amma onun at gücü 300-dən çox, 320 at gücüdür. Üstəgəl o daha az kilometr verir. Nəyə görə? Bateriyanın həcmi böyük olanda onun bir ağırlığı var. Təbii ki, avtomobil gövdə olaraq o ağırlığı daşımalıdır. Ona görə onun iki motoru olanda da onun qət etdiyi məsafə daha aşağı olur. Məsəl üçün, biri gedir 550, bu gedir 510. Və aşağı yuxarı 500 kilometr məsafə qət edir. Eyni şey Tesla'ya da aiddir. Long range var və performance var. Yəni performance da sizin qət edəcəyiniz məsafə aşağıdır, amma siz maşını daha sürətli sürürsünüz, daha sıfırdan 100-ə daha tez çatırsınız. Long range-də isə bir neçə saniyə gec sürətlənirsiniz. Bir neçə saniyə dediyim bir neçə saniyədir. 100-ə 6.5 saniyə yığır. Yəni o birisi də yığır 6.8-ə. Yəni sənin üçün o millisaniyədirsə, bizi biraz da şeyləyiblər. Çox rahatlandırıblar istehsalçılar. Biz artıq 8 saniyə, yox, gec yığır. 100-i 8 saniyə yığmaq nədir deyirik. Amma bir zamanlar 100-ü 12 saniyə yığanda deyirdik ki, uyno, 112 saniyə yığır. Yəni 6.5 saniyə, 0-dan 100-ə 6.5 saniyə yığır. 83 kW-lıq batareyadır. 610 km məsafə qət edir NEDC sistemi ilə. Bu ideal hava şəraitində hər bir şey olanda. Amma aşağı yuxarı siz 600 kilometrə qədər məsafə qət edirsiniz. Mənim real şey deyim sizə ki, 580 gedər. Mən sürsəm 580 gedər. Hələ ki bizdə elektromobillər o qədər yaygın olmadığına görə bir tural ala bunu bir 100 kilometr sür görün nə qədər məsafə qət edəcək. Bunu edə bilmirik, amma məsələn benzin avtomobillərində testə maşın verib, açar verib, ala 100 kilometrdən sür, 3 gün sür bu maşını, gör nə qədər məsafə qət eləyə bilirsən, nə qədər yanacaq sərf etsən, deyə bilirlər. Elektromobildə bunu eləyə bilmirik. Ön hissədə isə mənim yenə də Audi-dən gördüyüm, bir Tesla'da da gördüyüm bir məsələ var. Ön hissənin boş olmaması məni pəjmürdə hal edir. Qardaş, Porsche-də bunu boş saxlayırsınız. Audi-də bunu boş saxlayırsınız. Yəni, bura naqillər falan qoyursunuz. Eyni qrupda örsünüz. Yəni, kabineti aç, gir, qardaş, siz necə eləyirsiniz? Hə, belə. Və bunu da eləyin. Yəni, eyni qruptasınız da. Niyə görə bura turbo-dizel təəssüratı yaradasınız ki? Əsas məsələ burada kapotu bağlayana qədərdir. Kapotu bağlayanda heç kim heç nə bilmir orada. Ona görə salamatını BMW eləyib, qardaş. Aça bilmirsən. Əllə açma. Sən nə işin var burada? Elektromotordur da bunda. Sən bura baxıb nəyini edəcəksən ki? Burada sadəcə sistemləri işə salan kiçik elektromotorlardır, batareyalardır və s. Əsas hissəsi batareyası onun altında yerləşib. Motor isə arxa təkərlər üzərindədir. Və bu avtomobilin içərisinə yerləşmək lazımdır. Ön hissədə. Mənim avtomobildə qiymətləndirdiyim bir məsələ var, Candar. Bu, sağ ayağın rahatlığı məsələsidir. Bəzənləri torpedonu belə bir nəsə bir düzəldirlər ki, sən belə deyənsən, üzr istəyirəm, maşın almışam, onlar belə sürüm, yəni icazə almaq məcburiyyətindən qalırsan, çox iri elirlər və sənin ayağı rahat olmur. Bu, çox rahatdır. Üstəgəl burada boşluğun olması və belə bir sistemin quraşdırılması sənə imkan verir ki, ayağın rahatdır. Yenə burada ID 4-dəki kimi təkrarlamayacağım. Play və pauza pedallarıdır. B sistemidir. D-dir, N-dir, R-dir. Yəni eyni cür bunu tərpədəndə bu ona birləşmiş olur. Sadə balaca bir telefonu xatırladır. Amma buradakı ekran ID 4-dən daha böyükdür. Burada yenə eyni cür ambient lights-dır, yəni gizli işıqlardır. Burada yenə dəridir, burada süni dəridir, burada head-up display-dir. Bu var. Yenə də
avtomobil haqqında digər məlumatlar necə eləyəcək, interiyetini nətər eləyəcəksən, XCR-də ID light-ları necə istifadə edəcəksən, parlıqlığı nə qədər olacaq və s. Bütün bunların hamısını buradan idarə etmək olur və həmçinin avtomobili enerji mənbəyinə qoşanda nə qədər enerji sərfiyyatı eləyir. Məsələn, 26 dəqiqə biz bu avtomobili sürmüşük, 23 kilovatlıq bateriya sərf olunub, enerji sərf olunub, 100 kilometr 23 kilovat. Mən Audi-də onu salmışam 21.9-a. İndiyənə qədər Azərbaycanda Audi sürənlərin heç biri 21.9-a düşə bilməyiblər. Onun sirrini axtarlar. Sirri onu sakit sürməkdir də. Yəni, qəfil tormuzlamırsan, əyləcləmirsən. Daha çox cruise control-dan istifadə edirsən. Yəni, bu avtomobildə uzun müddətli enerjidən istifadə etmək istəyirsinizsə, məsələn, mərdəkana gedirsinizsə, cruise control-a qoyursan, sabit sürət, adaptiv cruise control-u var, zolağı tanıma sistemi var, öndəki avtomobillə məsafəni, deməli, ara məsafəsini hesablaması var, 360 dərəcə parktroniki var, təhlükəli yarandığı zaman qəfil tormozlama, hətta qaz versən belə getmək istəsən, o da var. Yəni, bütün bunların hamısı təhlükəsiz sistemini işə salınmaqla istifadə edə bilirsiniz. Uzun məsafələrdə bu avtomobil 35 kilovatlıq bateriyası sərf edib. Yəni, yəqin ki, bu konteynerlə gəldiyi zaman harasa düşüb, harasa sürülüb, harasa enerjiyə qoyulub. Əsas məsləhət nədir? Yəni, bu avtomobili alacaq şəxsə birinci məsləhət ondan ibarətdir ki, bu avtomobili 80% enerji toplatır. Yəni, bu 100% yığmasa. Onda bateriyanın çıxılı tamam olur. Uzaq məsafələrə gedəcəksiniz sərayına, onda 100% enerji vurarsınız. Amma şəhər içərisində 80% sizə kifayət etmiş olacaq və rahatlıqla bu avtomobillə yola çıxa biləcəksiniz. Simsiz şarj etməsi var, bax gətirdi, telefonumuz yerləşir bura, hətta onun üstünü belə bağlaya bilirik. Apple CarPlay-a qoşulursunuz, 2 USB-C düyməniz var, bu da qəşəngdir, ya. Bunu bağladın. Minimalizmin kralı, burada heç nəyin yoxdur. Və burada da ID yazısı, burada da dirsək altı. Bu soydan dirsək altı deyil. Sürəy, əsas bu avtomobilin dediyimiz kimi satıldığı yer Çin bazarıdır. Avropada isə bunun yaxşı satılmasının bir dənə səbəbi var. Bu səbəb isə çox sadədir. Çünki Avropada bu avtomobilin əsas rəqibi Tesla'dır. Və təbii ki, Tesla'nın səs izolyasiyası və materialların keyfiyyəti Volkswagen səviyyəsində olmayacaq. Bu dəqiqə Bakıda küləkli bir havadır. Yəni, pəncərəni açsaq, aləm dağılır. O, bu səslərdir. Küləyin səsi, işləyən texnikanın səsi. Biz şüşəni bağlayırıq. Yeri gəlmişkən burada iki qat, həm öndə iki qat şüşədir, həm də yanlarda iki qat şüşədir. Səs izolyasiyası mükəmməldir. Elə ID4-də olduğu kimi, hə? ID4-də olduğu kimi səs izolyasiyası inanılmaz dərəcədə mükəmməldir. Hal-hazırda bizdə kondisioner işləyir. Avtomobildə 96% enerji qalıb və bizim kondisioner işləyə 441 kilometrlik məsafəmiz qalıb. Bu o deməkdir ki, burada olan bateriyaya bizə əgər kondisioneri söndürsək, külək bizim əksimizə əsməsə, yəni arxamızdan əssə, heç bir yoxuş falan olmasa, kilometraj 600 kilometrdən çox ola bilər. Yəni, ümumiyyətlə, nəqliyyat vasitələrinin, avtomobillərin sərfiyyatı və həmçinin tutaq ki, onların enerjidən effektiv istifadə etməsi falan hamısı bir mənalı surətdə ideal hava şəraitinə uyğun olaraq hesablanmış məsələlərdir. Yəni onları sadəcə Hövsan yolunda, nə bilim, Ağşəhər bulvarında və ya Yasamal yolunda sınaqdan keçirmirlər ki. Düppədüz yer olur, külək olmur, təkərin ideal təzyiqi olur. Asfalt örtüyü tamamilə başqa bir formada olur. Üstəgəl, onun qızma dərəcəsi də tamamilə fərqli olur. Yekunda sən o kilometrajı, verilən o 600 plus kilometrajı daha rahat almış olursa. Amma bu avtomobillə rahat 550 kilometr getmək olar. Bunu dəqiq bilirəm. Çünki burada olan bateriyaya
həcmi ki yeri gəlmişkən dediyim kimi 3 batareya həcmində təklif olunur Çin bazarına. Burada 63 kilovat, 73 kilovatlıq və 84 kilovatlıq batareyalardır. Təbii ki burada at gücü və 4 çəkici və 2 çəkici olmasından asıl olaraq fərqlənə bilər. Amma ümumilikdə 550 kilometr rahat gedə biləcəksən. Yəni Bakıdan Qazağa hoppa enerjisini gördün sən. Qabağda qırmızı işıq da yandı. Dayday, heç ümumiyyətlə belə bizim ölçülərimizlə götürsək, dayday o qədər də təhlükəli deyildi. Amma maşının şeyinə görə, ölçülərinə görə götürsək, mənim amma nəyə diyandı? Burada qəfil tormozlama var. Üstə gəl, buradakı qəfil tormozlama necə işləyir? Tutaq ki, qabağında maniyə var, amma sən deyirsən, yox, qardaş, mən gedəcəm. Yəni, maşın getmir. Maşın konkret olaraq dayanır və deyir ki, qardaş, sən getmək istəyərsən, ola bilərsə, özü yasamalda hissələmirsən, getmək istəyirsən, amma getməyəcəksən. Yəni, sənə o şeyi, təhlükəni yaşamaq, ekstremi yaşamaq imkanı da verməyəcək. Benzinin baha vaxtında. Sən də gəyib özü və təzə maşın alınsın. 95 tökəcək, sən 92. 98. Sən 98 tökür, o da 2.40 olub. 2.30. 2.30? Bəli. Sən niyə elektromobil almırsan ki? Sizi tanıyandan sonra biraz elektrik həvəsi artıb. Yoxsa oraya kimi yox idi, hələ ki məndə elə bir şey. Ooo. Cahan da, belə tarixi səhv eləmək olar. 2.30, indi dərd maşın dərdi deyir. Dərd o maşına töküləcək benzinin pulunu dərd, tapmaq məsələsidir. Hər şey bir yana, 98 bəzən tapılır, bəzən tapılmır. Məncə ən böyük problem odur. Hə, bax. Super yığır ha. İnanılmaz dərəcədə qəşən yığır sürəti. Bu avtomobilin sürüş tərzi nəyi xatırlada bilər? Aranızda çox güman ki, Audi A4 sürənlər, A6 sürənlər, Volkswagen Passat sürənlər var. Bu avtomobil məhz, biz hələ küləyə qarşı gedirik ha. Bu avtomobil məhz Passatın sürüşünü andırır. Çox qəşəng gedir ha. Səs çıxmır, küləyi yarır və sürət də yuxarıdır. Necədir? Super. 98 də lazımdır. Elektrikin qiymətini qaldırmasınlar. Qalan şeylərdə nə qədər elektrik qalxsa belə yenə benzindən ucuz gəlir çıxır ha. Yəni bu avtomobilin sən tutaq ki 20% də gətirdin, qoydun az petrola. Sürətli 50 kilovatlıqda enerji yığmağa başlasa, sənin 35 dəqiqə vaxtın gedəcək. 35 dəqiqə. Bu sənə 5 manat 70 qəpiyə başa gələcək. Sən həftə ərzində avtomobili neçə kilometr sürürsən? Çox. Nə həftə ərzində neçə? Minimum 500. Minimum 500. Bu o deməkdir ki, sən bu maşını həftədə ən azı, ən çoxu 2 dəfə toka qoyacaqsan da, bu maşın 550 kilometr gedir. Mən indi burada sürət yığdım, biraz qəfil əyləcləmədən, sərt qazlamadan istifadə edirəm də. Sən hər bir şeyinlə bərabər, kondisioner, mandisioner, hamısını istifadə edirsən, 550 kilometr şeyin gedəcək. Düzdür? Aysa ol, həftə ərzində özünü öldürək 2 dəfə sən aspetrola geçsən, sən 10 manat, 11 manat pul xərc edəcəksən. Həftəyə 11 manat Volkswagen Audi A6 ilə. Sən amma 98-i vuranda bir aşağısı nə qədər vuracaqsan? Yəni belə deyim, full bak harada seyredəcəm məndə bir 170 manat falan. Full bak 170 manat. Bəli. Həftə bir də həftədə bir dəfə. 170 manat. Həftədə bir dəfə 170 manat. Bəli. Və 11 manat. Gör nə qədər qənaət edirsən. Məncə sən o maşını gömrükdən dala qaytar. Maşını gömrükdən dala qaytar, qardaş. Pulu da götür, gəl bura. Volkswagen yeri gəlmişkən Volkswagen-dən ala bilərsən avtomobilisi. Volkswagen Azərbaycan gətirir bu avtomobili və vay, vay, line assist nə qəşəkdir. Mən heç bir maşında head-up display-də candar bunu görməmişdim. Heç kimdə bu yoxdur. Deməli, bildiyin bir ağ rəngdə bir şey vermir, ha. Line-ı keçirsənsə, line-ı keçəndə, onu sənə, indi biraz şey rəngi bir şeydir, pisdir deyə, biləndə.
sarı naxışlarla bildirir. Buradakı naxış var ha. Baba bu naxış yolun xətti kimi head-up displaydə vay vay olan nə zor. Baba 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 ləzzət elədi. Xırdadır baba, çox xırda elementdir ya. Çox xırda elementdir. Amma adama ləzzət eləyir də ki sən bunu gör necə fikirləşiblər ha. Yəni gəl adi xətt verməyə də sən çıxdın. Qırmızı xətt verməyə çıxdın da. Gəl narıncı olsun, burada D də narıncı rəngdədir. Və bunu bunun naxışında, o bunu görüb fikirləşmək lazımdır. 5 ulduz. Bax bir dənə buna 5 ulduz düşür ha. Vallahi. Amma rahatlığına söz ola bilməz. Deməli, avtomobildə batareya tam mərkəzdə yerləşdiyinə görə və əsas dediyim kimi motor arxadadır, arxa təkərlərdə yerləşir. Avtomobilin Passat'dan 20 cm hündürdür. Yəni burada clearance kifayət qədər yaxşıdır yerdən hündürlüyü. Deməli, Passat'dan hündür olduğuna görə Camry 30-cu Kuza, Camry 30. Passat rahatlığını bu avtomobildə alırsan, baxmayaraq ki hündürdür. Bütün bu yerdə olan nahamarlıqları avtomobil çox yaxşı udur, emal eləyir və sən onu bədənində hiss eləmirsən. Çox rahatdır. Yəni indi biraz kondisioner işləyə-işləyə yoxuşa qalxaq. Dostum. Əladır. Və hal-hazırda bazarda olan qiymət şeyinlə götürsək, bazarda olan ən ucuz elektromobildir. Özü də ən uzun məsafəyə gedən ən ucuz elektromobildir. Yəni mən Tesla'nı saymıram da. Burada bunun rəqibi Tesla Model X-dir. Əslində düzdür, Model X boyda deyil. Model X bundan biraz daha belə qabaritli görünür. Amma Tesla Model 3-dən böyüdür. Tesla Model Y-dan da böyüdür. Tesla Model X-dir. Sıfırdan Tesla Model X alsan 100 mindən yuxarı eləyir qiyməti. Yəni sən Amerikadan sifariş eləsən, top komplektasiyada söhbət adi çox qəşəng. Adi komplektasiyadan getmir. Top komplektasiyada sən çox yaxşı bir avtomobil Tesla alacaqsansa bu 100 mindən yuxarıdır. Bu maşın qiyməti isə 100 min manat deyil. Bu deməkdir ki, sən 450 lap ideal hava şəraitində 600 kilometr gedən bir elektromobil alırsan, bunun həftəlik xərci 5.70-dir. Mənim statsam da mən 5.70 verəcəm. Çünki mən indi e-tronla həftədə 2 dəfə, 2 gündən bir gedirəm də tok yığmağa. Amma o məndə verir hardasa kilometraj 320-330 kilometr. Mənim sürüş tərzimlə, mənim idarə etmə tərzimlə bu avtomobil həftəlik xərci 5.70-dir. Həftəlik 5.70 xərci var. Yəni sən bir dənə məqam var. Məsələn, Audi ilə bunu müqayisə ediriksə, ki əslində buna müqayisə ediləcək avtomobillər deyillər, yəni bu premium deyil və bu mass market avtomobilidir. Həm ID3, ID4 və ID6. Burada çox belə pripambaslar filanlar yoxdur. Bəzi adamlar deyirlər ki, məsələn, elektromobilin başqasından fərqi nədir? Audi, məsələn, çox maraqlı bir gediş eləyib də. Sən Audi oturanda elektromobilə oturduğu bilmirsən. İşə düşənə qədər. Sən deyirsən ki, adi avtomobildir. Çox adi bir avtomobildir. Elektromobildə isə müxtəlif belə qəribə şeylər eləyir. Yəni, sən bunu oturanda bilirsən ki, elektromobilə oturmuşsan da. Sən artıq Volkswagenin sıradan bir modelə oturduğunu düşünmürsən. Yəni bu baxımdan biraz daha elektromobili andıran, çox andıran, kilometraj olaraq çox böyük məsafəni qət edən, qiymət olaraq çox sərfəli ki, elektromobil onsuz da ucuz deyil bu arada və çox rahat bir avtomobil əldə etmiş oluruq. Mənim çox xoşuma gəldi. Amma ətrafda nə qədər, ağız dağılır da. İçəridə sən bunu hiss eləmirsən. Və maşından düşəndə belə deyəcəksən də. Külək əsir ki. Hava belədir ki. Yəni, bu şeyi sənə təəssüratı yaradı. Amma doğrudan, həqiqətən mənim inanılmaz dərəcədə
çox xoşuma gəldi. Aydı 6 məsafə əladır. Yeri gəlmişkən Avropada bu məsafədə getmir. Avropada qət edəcəyi məsafə 440 kilometrdir. Audi Q55-ə uyğun olaraq verilmiş orada 78 kilovatlıq batareya olur. Avropada çünki bu məsafələr şəhərlər arasında çox qısadır. İctimai nəqliyyat yaxşı inkişaf edib. Çində isə tamamilə fərqli olur. Amerikada isə tamamilə fərqli olur. Şəhərlər arası məsafə çox olduğuna görə ki, onlara superchargerlar da lazımdır. O, məsələn, 400 kilometr gedir, 450 kilometr gedir, supercharger qoyur, getdi. Hələ çatmamışıq, hələ var Şanxaya. Həyatını yolda keçirdir də bu adamlar. Tamamilə ölkələrin iqtisadi inkişaflarına baxanda bu tam normaldır. Ona görə mənə elə gəlir ki, bu avtomobil məhz bir tərəfdən də həm də Azərbaycan avtomobilidir. Çünki bizdə maşını alanda nə fikirləşir? Qardaş, rayona necə gedəcəksən bundan? Oturub gedəcəm də. Yəni, bizdə hamımız soruşur ki, birinci soruşdu ki, uzaq məsafəyə necə gedəcəm? Halbuki gündəlik 30 kilometr məsafə sürür. Yəni, rayona hara sürürsən ki bunu? Neyinirsən, hara gedirsən bu maşına? Heç hara. Yəni, ayda 2 dəfə gedəcəksən rayona. Qazağa gerib çatacaqsan. Hətta indi bax 94%-lə kondisioner işlətsək, 423 kilometrlik məsafəmiz qalıb. Desək ki, gedək qazağa, biz gerib qazağa çatacaq. Amma tam 100%-li doldursaq uzaq məsafə üçün və desək ki, Tiflisə gedək, quru sərhədlərində açılmıb da. Quru sərhədləri açılsaydı. Biz gerib Tiflisə çata bilərik. Çox rahat surətdə. Elə orada da yəni, əsas çətini gerib ora çatana qədərdir. Çünki orada çoxlu sayda elektrik yükləmə nöqtələri var. Mənim avtomobil çox xoşuma gəldi. İnanılmaz dərəcədə zövq aldım və dostlar, əgər sizə də bu avtomobil maraqlıdırsa, yəni siz bu avtomobili məhz Volkswagen Azərbaycana yaxınlaşaraq özünüz üçün sifariş verə bilərsiniz və idarə edə bilərsiniz. Belə, avtobaza baxdınız, fikirləriniz ID6 haqqında fikirləriniz çox maraqlıdır. Fikirlərinizi yazın, oxuyaq, şərhdə söhbət eləyək. Sizə görə, bax, belə avtomobillər bizə lazımdır. Yazın şərhlərdə oxuyacaq. Görüşərik, qismət olsa.